Bu günlər bizim onlayn biznes dərslərimizin üçüncü dərsidir. Mövzumuzun adı ilk addımlarda hansı məsələlərə fokus olunmalıdır? Ətrafında danışacağıq. Amma dərsimizin mövzusuna keçməmişdən öncə istəyirəm ilk iki dərsin mövzularına toxunum və təkrar olaraq onlar haqqında biraz danışaq, qısa da olsun. İlk dərsimizin adı, onun mövzusu sahibkarlıq fəaliyyəti nədir, sahibkar kimdir? Biz o dərsdə sizlə bərabər müzakirə etdik sahibkarlıq fəaliyyətinin ümumi prinsiplərini. Sahibkarlıq fəaliyyəti necə olur, hansı növlərinə bölünür? Sahibkarlıq fəaliyyəti nəyə xidmət edir və məqsədləri nədir? Və biz o qərara gəldik ki, sahibkarlıq fəaliyyəti mənfəət əldə etmək üçün bir və yoxsa bir neçə şəxsin birgə fəaliyyətinə deyilir. Və dərhal keçdi sahibkarlıq fəaliyyətinə məşğul olan insanların xüsusiyyətlərini müzakirə etməyə və sahibkar kimdir sualına cavab axtardıq və belə bir qənaətə gəldik ki, sahibkarlıq fəaliyyətinə məşğul olan insan hardasa liderlik xüsusiyyətlərinə malik olmalıdır. Komandanın işləməyi, komandayla birgə qarşısına qoyan hədəflərinə çatmaq üçün əlindən gələni edə bilən insan sahibkar ola bilər. Və eyni zamanda sahibkarlıq fəaliyyəti üçün insanlarda bir sıra xüsusiyyətlər olmalıdır ki, sahibkarlıq fəaliyyəti nəticə versin. Bu ambisiyalıqdır, bu məqsəd yönlü addımlardır, gələcəyə perspektivə atıla biləcək addımların qabağının düşünülməsi idi. Və bu xüsusiyyətlərə malik olan insan sözsüz ki, sahibkarlıq fəaliyyətində müəyyən uğurlara çata bilər, müəyyən uğurları əldə edə bilər. Və eyni zamanda biz sahibkarlıq fəaliyyətindən bağlı bir sıra qanunlara baxdıq, insan həyatı ilə bağlı və insan həyatını müxtəlif sferalara böldük və dedik ki, insan həyatında onun sağlamlığı ilə bağlı bir sfera var, onun işləri ilə, biznesi ilə bağlı bir sfera var, onun şəxsi münasibətlərlə bağlı sfera var və onun daxili aləmi ilə bağlı, şəxsi inkişafı ilə bağlı bir sfera var və sahibkarlıq fəaliyyətində sözsüz ki, sahibkar bu sferaların hər hansı birinə üstünlük verməlidir. Bu çıxılmaz bir vəziyyətdir. Və bu üstünlüyü də digər sferaların deməli hesabına baş verir. Bu onun sağlamlığı hesabına ola bilər, bu onun şəxsi münasibətlərin hesabına ola bilər. Amma istənilən halda sahibkar balansa çalışmalıdır. Amma ilk dönəmdə sözsüz ki, o daha çox irs və şəxsi inkişaf sferasına böyük diqqət ayırmalıdır ki, qısa müddətdə sahibkarlıq fəaliyyətinə məşğul olmağı ilə bağlı qoyduğu hədəflərə çata bilsin. Eyni zamanda biz insanların müxtəlif parametrlərdən deməli qurulmasından və yaxud müxtəlif parametrlərə malik olmasından danışdıq və burada inkişaf, paylaşma, şəxsi münasibətlər, müəyyənlik, qeyri-müəyyənlik və bu tipli məsələlər insan deməli müxtəlif vəziyyətlərdə, müxtəlif qərarlar verəndə bu parametrların tərkibi və yaxud da komplektasiyası və da konfiqurasiyası ona deməli addımlarını diktə edir və bunların əsasında müəyyən addımlar atmaq deməli məsələsi ortaya çıxır və insan ona bu parametrlara söykənərək bu addımları atır. Bu addımlar əlbəttə ki, şəxsi həyatında ola bilər, iş həyatında ola bilər və ümumiyyətlə həyatda olan bütün baxışlarına təsir göstərə bilər və biz sahibkarın obrazını yaradanda biz o qənaətə gəldik ki, sahibkarda mütləq şəkildə inkişaf ilk yerdə olmalıdır. Sahibkar o kəsdir ki, o şəxsdir ki, öz dəyərləri ilə, özünün malik olduğu dəyərlərlə digər insanlarla bölüşmək istəyən insanlardır. Heç bir dəyər daşımayan insan sözsüz ki, nəsə yeni bir şey yaratmaq, yeni bir şirkət qurub və o şirkət vasitəsilə dünyada yenilik gətirmək əzmində olmayacaq və o istedad o bacaracaq, onda olmayacaq. Ona görə də sahibkarda ilk növbədə inkişaf olmalıdır özündə.
və onun komandasındakı daim üzərində çalışmalıdır, daim oxumalıdır, daim yeniləməlidir öz bilik bazasını və təcrübəsini. İkinci yerdə biz o qənaətə gəldik ki, paylaşma, bölüşmə imkanları olmalıdır. Bu da sahibkarlıq fəaliyyətində olduqca vacib amillərdəndir. Ona görə ki, əgər bir şirkət, bir təşkilat, bir qurum nə isə əldə edirsə, hansı bir nailiyyətlərə çatırsa və onu paylaşmırsa, sözsüz ki, onun haqqında məlumat olmayacaq, sözsüz ki, onun haqqında bilməyəcəklər. Bu isə sahibkarlıq fəaliyyətinə zidd olan bir xüsusiyyətdir. Onun ki, sahibkarlıq fəaliyyəti öz nailiyyətləri ilə, müştərilərlə bölüşülməkdən ibarətdir, varla paylaşmaqdan ibarətdir və o cümlədən də dünyaya intikası məsələsi sahibkarlıq fəaliyyətində olduqca önəmli yerdir. Və qeyri-müəyyənlik məsələsinə biz gəldik ki, sahibkarlıq fəaliyyətində növbəti parametr sahibkarda qeyri-müəyyənlik olmalıdır və qeyri-müəyyənlik vasitəsilə də sahibkar daim qeyri-müəyyən vəziyyətləri, qeyri-müəyyən prosesləri və qeyri-müəyyən şəraitləri müəyyən bir şəraitə gətirir, müəyyən olmuş bir şəraitə gətirməlidir ki, o yolla da hər hansı bir qeyri-müəyyənliyi, problemləri həll edib, bir çözümlər yaratmalıdır, həllər yaratmalıdır, məhsullar yaratmalıdır, xidmətlər yaratmalıdır ki, insanlar üçün, müştəriləri üçün və yaxud da digər deməli, istifadəçilər üçün əlverişli olsun və daim qeyri-müəyyənliklərə can atan deməli, insanlar, sahibkarlar ola bilirlər, yəni bunu biz nəzərə almalıyıq. Və növbəti parametrlər biz dedik ki, çox da önəmli deyil sahibkar üçün, amma onların olması da vacibdir. Müəyyənlik məsələsi vardı orada. Müəyyənlik ilə qeyri-müəyyənlik ardarda olmalıdır ki, sahibkar müəyyənlik vasitəsilə öz işini, öz biznesini tənzimləyə bilsin, onu nizamlaya bilsin və orada nəzərə çox sistemləri qura bilsin. Eyni zamanda gələcəyi planlaşdırmaq üçün olduqca önəmli. İkinci mövzu qaldı bizdə. Orada biz deməli sahibkarlıq fəaliyyətinə qərar verəndən sonra biz deməli fəaliyyət seqmentini seçməliyik. O barədə biz çox bir maraqlı bir dərs oldu düşünürəm. Biz həmin deməli dərsdə müzakirə etdik. Seqmentin seçimində hansı amillər təsir göstərir və hansı deməli qərarlar seqmentin düzgün seçilməsinə səbəb ola bilir. Tövsiyə oldu ki, seqmentin seçimində yaxşı olar ki, gənc sahibkar o sahə ilə bağlı, o seqmentlə bağlı kifayət qədər məlumatı olsun ki, atılan addımlar səhv olmasın və tövsiyə oldu ki, bu sahə ilə bağlı əvvəlki iş təcrübəsi olsun, bu sahə ilə bağlı hər hansı bir yaxınlarının deməli, tövsiyəsi, məsləhəti olsun və yaxudsa o sahə ilə bağlı kifayət qədər bilik və məlumatı olsun ki, o sahəyə qoşulanda artıq o sahənin problemləri və yaxudsa orada sahədə yaranmış deməli, məsələləri çox asanlığına həll edə bilsin. Və biz tövsiyə etdik ki, gələcəkdə bizneslə məşğul olacağınız segmentlə bağlı bir sahədə siz hər hansı bir şirkətdə, yaxşı olar ki, aparıcı bir şirkətdə çalışarsınız, bir müddət orada mütəxəssis kimi və yaxudsa alınırsa menecer kimi fəaliyyət göstərməlisiniz ki, o sahanın deməli, sirlərini və yaxudsa o sahanın deməli, əsas o məqsədini, o biznesin prinsiplərini siz mənimsəyə bilərsiniz və gələcəkdə quracağınız işdə onlar sizə tövsiyə olacaq. Biz orada nümunələr gətirdik və müqayisələr apardıq ki, sahibkarlıq fəaliyyətində məşğul olmaq qərarı bu hər hansı bir idman sahəsi ilə, idman növü ilə məşğul olmaq bir qərarına bənziyir. Amma seqmentin seçimi isə konkret hansı idman növünün seçməsi ilə bağlıdır. Və biz orada müqayisədə bildirdik ki, əgər bir insan sahibkarlıq fəaliyyəti ilə öz daxili aləmi, öz deməli, prinsiplərin və biliklərin digərlərinə paylaşmaq istəyirsə, o yaxşı olar ki, o idman növünü seçsin, əgər idmandan söhbət gedirsə. Və biz idmanla məşğul olmağa qərar verə bilərik, amma bizim nailiyyətlərimiz hər hansı bir idman növündə ola bilər. Əgər mənim deməli, imkanlarım üzücülükdə və yaxudsa futboldadırsa, sözsüz ki, digər idman növlərində mənim fəaliyyətim ola bilər, amma nəticələr ola bilməz. Əgər biz sahibkarlıq fəaliyyətindən bir nailiyyətlər əldə etmək istəyirsə, İdmanda da bu çempion olmaq istəyirsə, burada mütləq şəkildə
fəaliyyət seqmentinin seçimi idman növünün seçiminə olduqca bənzəyir və o dərəcədə vacibdir ki, hansı idman növündə biz çempion olmaq istəyirik. Bu da qısa olaraq bizim ikinci mövzuyla bağlı məsələlərdir və orada hətta belə bir məsələ vardı ki, biz qeyd etdik, o bizim daxili aləmimizə uyğun gəlməlidir o segment, bizim prinsiplərimizə, dünya görüşümüzə, hətta əqidəmizə zid olmayan bir sağ olmalıdır ki, ona görə ki, biz öz gələcəyimizi, öz gələcək fəaliyyətimizi və ümumiyyətlə öz bütün uğurlarımızı bu sahə ilə əgər bağlayırıqsa, onun seçimi olduqca bizim deməli, digər deməli, dəyərlərimizə zid olmamalıdır. Əgər o dəyərlərimizə zid isə, o sahədə biz nailiyyət əldə edə bilməliyik. Yəni, biz bunu qabaqcadan bilməliyik və bunu nəzərə almalıyıq. Nəhayət, bizim bugünkü dərsimizə qayıdaq, gələk daha doğrusu və bugünkü dərsimizdə biz sahibkar olmaq qərarını verdi, sahibkarlıqla bağlı müəyyən segmenti seçdi və işə başladıq və nələr bizi gözləyir, hansı məsələlər bizlə, hansı məsələlərlə, hansı problemlərlə üzləşirik və yaxudsa hansı məsələləri biz həll etməliyik. Çoxları düşünür ki, ilk gündən ofisin və yaxudsa mağazası, mağazanın deməli, ölçüləri, dizaynına fikirmək lazımdır. Bəziləri düşünür ki, biz yaxşı əməkdaşlar seçməliyik. Bəziləri düşünür ki, qonaqlarımızı qarşılamaq üçün yumşaq mebelimiz olduqca keyfiyyətli olmalıdır. Bəziləri hətta tövsiyə edir ki, kifayət qədər güclü reklama deməli, vəsaitlər ayırmaq lazımdır. Amma bunların hərəsinin də özünün deməli, haqlı olmasını qeyd etmək lazımdır. Amma mənim təcrübəmə görə və müşahidələrimə görə və digər tanıdığım, bildiyim iş adamlarının deməli, həyat fəaliyyətini araşdıranda bütün bu məsələlər bir nöqtəyə deməli, gəlir ki, o nöqtə də ondan ibarətdir ki, biz ilk fəaliyyət günündən, ilk adımlarımızdan fokusu etməli müştərilərimizə, istifadəçilərimizə, alıcılarımıza təklif etdiyimiz məhsula. Məhsula və məhsulla, o xidmətlə bağlı bütün məsələlərə. Məhsulla danışanda sözsüz ki, məhsulun əks tərəfində alıcı durur. Ona görə ki, sahibkarlıq fəaliyyəti yaranır və ona görə mövcud olur ki, sahibkarlıq fəaliyyətində alıcılar var və müştəriləriniz var. Müştərilərə qarşı çox diqqətli olmalısınız, müştərilərlə daha çox vaxt keçirməlisiniz. Hətta siz əgər satış meneceri deyilsinizsə, şirkətin rəhbərisinizsə və yaxud təhsilçisinizsə, və yaxud sahibkarsınızsa siz daim əgər mağazında fəaliyyət göstərir, mağazində ofisdə isə ofisdə müştərilərlə ünsiyyətli olmalısınız. Müştəriləri çox həssaslıqla dinləməlisiniz. İlk gündə müştərilərin axını, ilk gündə müştərilərin sizə müraciəti, sizin gələcək biznesinizin taliyin aqibətini həll edə bilər. Onlardan qəbul olmuş şikayətlər, təkliflər, iradlar, bunlar hamımızı müzakirə olmalıdır və dərhal bunlar əməl olmalıdır. Siz çalışmalısınız müştərilərimiz, məhsullarınızla və xidmətlərinizlə bağlı daim razı qalsınlar və ondan da vacibi narazı müştərilərin siz sözsüz ki, heyrətlənmiş müştərilərə çevrilməlisiniz. Satışla bağlı belə bir, marketinglə bağlı belə bir deməli, usullar var. Biz onu deməli, müştəri axtarışı dərsində, növbəti dərsdə biz bunu geniş danışacaq. Amma siz onu nəzərə almalısınız ki, hər razı müştəri sizin nailiyyətinizdir. Amma uğurunuzsa, sizdən narazı olan müştəriləri sonradan heyrətlənmiş müştərilərə çevirə bilərsiniz. Bu çox asandır. Siz onların deməli, iradlarının əvəzinə qarşılığını məhsulu daha sərfəli şərtlərlə təklif edə bilərsiniz, daha çatdırma şərtlərini asanlaşdıra bilərsiniz, endirimlərdən yanaşı siz hədiyələr də verə bilərsiniz və bu vasitə ilə siz marketingdə bir anlayış var, Sarafan radiosunu işə salmış olarsınız. Ona görə ki, Sarafan radio sizin pulsuz həyata keçirdiyiniz reklam kampaniyalarıdır, aksiyalarıdır. İngilis dilində buna səhv etməyəmsə word of mouse marketing dillər. Yəni dildən dilə, dildən dilə olan marketing. Mən getdim, onlar məndən deməli
əvvəl səhvən bu məsulu vermişlər və yaxud bağa vermişlər, mən onları bildirdim, bu narazılıqdan başlayır. Amma sonra onlar bir addım atdılar ki, heç gözləməzdim onları. Yəni bu heyrətləndirmə addımı bundan ibarətdir. Və siz biznesin ilk addımında Sarıban Radiodan çox istifadə etməlisiniz. Ona görə ki, sizdən qabaq, sizdən öncə sizin indi məşğul olduğu sahə ilə kifayət qədər şirkətlər və təşkilatlar məşğuldur. Artıq bu insanlar sizin təklif etdiklərinizi uzun müddətdir ki, əldə edirlər və onların necə olduğunu dəyərləndirirlər kifayət qədər. Onlar da sizə üz tutmaqla o həmin əldə etdiyiniz dəyərlər, əldə etdiyi dəyərlərin daha fərqli tərəfini axtarmaqdadırlar. Əgər siz ilk gündə o fərqli cəhətləri göstərə bilirsinizsə, məhsullarınızla, xidmətlərinizlə, yanaşmağınızla bağlı, sözsüz ki, bu xəbər çox sürətlə o həmin kütlə arasında yayılacaq ki, hansı ki bu məhsulların, bu xidmətlərin daimi istifadəçiləridir. Bunların bir sosiumu var, bilərsiniz. Bunlar daim orada onu müzakirə aparırlar. Və siz qısa müddət ərzində öz məhsulunuzu, öz xidmətinizi və şirkətinizi, mağazanızı həmin o rəqiblərin deməli sırasına daxil edə bilərsiniz və üstünü yarada bilərsiniz. Yəni siz daim fokus olmalısınız müştəriyə və məhsulunuza və daim çalışmalısınız ki, qiymət formalaşanda, servis formalaşanda rəqiblərinizdən geri qalmayasınız, onlardan üstün olarsınız. Ola bilsin, sizin məhsulunuz oxşan segmentdə daha keyfiyyətli və daha sözü ki, bağlıdır. Bu mümkün haldır və bu çox vaxtda belə də olur. Amma bununla yanaşı siz əlavə dəyərlər verməlisiniz. İnsan faktorları böyük rol oynayır. Ona görə də siz daim məhsullarınızın təkliflə bağlı müştərilərinizin yanında qalmalısınız. Onların bütün irad və təklif və şikayətlərini həssaslıqla dinləməlisiniz və onların iradlarını və şikayət və təkliflərini dərhal olaraq deməli nəzərə almalısınız və tədbiq etməlisiniz. Bir burada nüans var, hansı ki bunu qeyd etmək lazımdır. Çalışmaq lazımdır ki, artıq sırf məhsul satışla məşğul olmaq lazım deyil. Artıq dünya, artıq biznes sahəsi sırf məhsulun satışla bağlı o tendensiyaları artıq deməli geridə qoyub, indi məhsullar xidmətlərlə paralel satır. Əgər siz hansı bir məhsul satırsınızsa, onunla bağlı hansı bir xidmət satmalısınız. Əgər siz avtomobil təkəri satırsınızsa və orada təkərə balanslaşdırma işi aparmırsınızsa, təkərə hava vurmursunuzsa, sözsüz ki, sizin deməli, müştərilərlə ünsiyyətiniz çox qısa müddətdə olacaq və siz ilə bilməzsiniz. Əgər hər hansı siz tort satırsınızsa, ya da ki, o şirniyyat məhsulu satırsınızsa, yaxşı olar ki, siz onunla yanaşı orada bir digər bir xidmət edirsiniz ki, orada çay verilsin, kofi verilsin. Artıq müştərilər öz məhsullarını tam yekunlaşmış şəkildə görmək istəyirlər xidmətlərlə bərabər və əgər o xidmətləri sizdən ala bilmirlərsə, sözsüz ki, o xidmətləri təklif edən və sizin məhsullardan satan rəqiblərinizə olar ustaca bilərlər. Yəni, müştərini özünə bağlamaq üçün sözsüz ki, siz satdığınız məhsulların xidmətini, bu çox önəmli məsələdir, bu dünyada artıq tendensiya belədir, onun xidmətini verməlisiniz. Əks halda siz həmin müştəriləri öz rəqiblərinizə hədiyyə etmiş olarsınız. Sizdən keyfiyyətli məhsul alıb, gedib sizin rəqiblərdə onun xidmətini göstərəcək və sözsüz ki, rəqibin deməli, marketing ya da satış bölməsinin ustalığı nəticəsində ikinci alışı sözsüz ki, onlarda da edə bilər. Bu baxımdan da çalışmalısınız ki, müştərilər sizdən əldə etdiyi məhsulları nə formada istifadə edir? Bu istifadə qaydaları bilməlisiniz, onlardan yaxşı. Tövsiyələrinizlə və o göstərilən xidmətlərlə bu işləri siz yerinə yetirsəz, sözsüz ki, sizin deməli müştərilər daim sizin yanınızda qalacaqlar və siz qısa müddət ərzində müştəri bazanızı sürətlə genişləndirə bilərsiniz. Ümumiyyətlə, biz bir günləri üç qanuna baxmaq niyyətindəyik və bu qanunlar sözsüz ki, ilk addımda mən düşünürəm ki, sizə faydalı ola bilər. O baxımdan da mən bu dərsdə üç qanunları deməli müzakirə etmək istəyirəm sizlə bir yerdə. Belə bir anlayış var, əsas uğur Rusça buna deyirlər ключевой фактор успеха. İngilis dilində key success factor deyirlər buna. Yəni hər bir sahənin, hər bir segmentin əsas uğur amilləri var. Bunu sizə izah etmək üçün, bunu yaxşı olar, əlbəttə sözsüz ki, siz dərsdən sonra daha geniş bu haqda internetdən məlumat alarsınız.
Rusça axtaranlar belə atasın. Ключевой фактор успеха. İngilis dilində oxuyanlar ki, success factor. Yəni əsas uğur amilləri. Hər bir sahənin, hər bir segmentin, hər bir istiqamətin əsas uğur amilləri var. Əgər biz ərzaqdan danışırıqsa, sözsüz ki, ərzaqda dad məsələsi onun uğur faktorudur. Ərzaqda onun ekoloji təmiz olma faktoru uğur amilidir və bu tip amillər hər hansı bir deməli ərzaq məhsulunun deməli əsas göstəricidir. Avtomobildə məsəl üçün ola bilər təhlükəsizlik, daha az enerji yandırma, ekoloji təmiz deyək ki, yanacaqdan istifadə etmək məsələsi ola bilər. Ya da tikinti şirkətlərdə müxtəlif uğur amilləri ola bilər. Bu deməli binanın keyfiyyətli materiallardan hazırlanması, ekoloji təmiz materiallardan hazırlanması, binanın seismoloji tərəfdən daha dözümlü və güclü olması, binanın parking məsələsi əsas uğur amillərdən biridir. Yəni bu o amillərdir ki, yəni qısasını biz belə izah eləsək siz üçün daha aydın olsun. O amillərdir ki, hər hansı bir deməli oxşar məhsullardan biz almaq istəyəndə o həmin o şirkətlərə, o təşkilatlara müraciət etmək istəyəndə biz bu amilləri önə çəkirik və bu amillər əsasında o şirkətlə əməkdaşlıq edib etməməmizi qərar veririk. Bu çörək dadlıdırsa, bu çörək ekoloji təmizdirsə, qiymətdə aşağıdırsa, deməli mən bu çörəyi almalıyam. Yəni o amillər ki, hansı ki sizin o şirkətdə məhsulların almağı ilə bağlı qərarınıza təsir göstərir. Gənc sahibkar, yeni işə başlamış sahibkar mütləq öz məşğul olduğu o segmentdə əsas uğur faktorlarını öyrənməlidir. Əsas uğur faktorları nədən ibarətdir və uğur faktorlarından istifadə edərək o gələcəkdə öz mövqeyini sərgiləyir. Ona deyirlər pozisionirование. Yəni o həmin uğur faktorlarının birini və yoxsa bir neçəsini götürməklə, onlara daha çox aksent etməklə, onlara daha çox vurğulamaqla öz rəqiblərindən fərqlənir. Ola bilsin, ərzaq məhsulunda bu dadlı söhbət etsə, hər hansı bir şirkət ən dadlı çörək adı ilə özünə müştəri cəlb edə bilər. Əgər burada seismoloji göstəricilərə söhbət gedirsə, tikinti şirkətinə aid isə, binalar 8 və 9 baldan söhbət gedirsə, davamlıdır. Hər hansı bir şirkət bu uğur faktoru binalar üçün, onun segmenti üçün olan uğur faktorunu daha yaxşısını edə bilər və buna aksent edə bilər və deyə bilər ki, 12 baldan yuxarı olan zəlzələri də mənim binalarım davamlıdır və bu da onun müştərilərini özünə tərəf cəlb etməsinə səbəb ola bilər. Yəni uğur faktoru daim, əsas uğur amilləri bizə daim istiqamət verir ki, hər hansı bir şirkətə müraciət etməkdə qərarlaşaq. Bu olduqca önəmli bir göstəricidir. Siz daim bunun üzərində fikirləşməlisiniz. Məhz bu uğur amilinin əsasında şirkətlərin gələcək reklam aksiyaları və kampaniyaları həyata keçirir. Bizdə ən dadlı çörəklər, bizim binalar 12 baldan yuxarı zəlzələyə dözür. Fikir versəniz, digər şirkətlərin reklam aksiyalarına diqqət yetirsəniz, görərsiniz ki, onların vurguladığı və önə çəkdiyi məsələlər sözsüz ki, əsas uğur amilləridir. Və siz də öz fəaliyyət sahəsinə uyğun olaraq uğur amillərini nəzərdən keçirməlisiniz. Onlardan bir siyahı təşkil etməlisiniz. Ola bilsin 5 ibarət olan bir siyahı siz əldə edə bilərsiniz. Və hətta sizin istidadınız və yaxudsa sizin qeyri adı yanaşmanız bu sahədə yeni bir uğur amilinin deməli kəşfinə gətirib çıxa bilər. Və o kəşflərlə də biz keçən dərslərdə dediyimiz kimi innovasiya ad qoymuşduq. Bu da olacaq ki, bu sahənin innovasiyası. Yəni, bugünə qədər bu segmentdə, bu amildən əsas uğur amili kimi istifadə olunmurdu və bu məhsulun bu tərzdə təqdim olması, bu tərzdə istifadəsi bugünə qədər nəzərə tutulmamışdır. Amma siz bu məhsulun yeni bir təyinatını, yeni bir segmentdə, yeni bir tərzdə təklif edilməsini düşünsəniz, bu da sizin innovasiya olacaq. Hətta belə siz mövcud uğur amillərinizdən istifadə edirsinizsə, siz hər hansı uğur amilləri, hansı ki sizdə daha yaxşı alınırsa müştərilərə çatdırmaq, onları önə çəkməlisiniz. Siz düşünməlisiniz ki, bu 10 uğur amil hansı ki mənim ümumiyyətlə məşğul olduğum segmentə aiddirsə, mən bu 10 amildən hansılarını daha yaxşı, daha
keyfiyyətli digərlərindən edə bilərəm. Yəni mən ötəsindən gələ bilərəm ki, bu uğur faktorlarının ondan ikisini digərlərindən özümdə fərqləndirim. Və sizin gələcək reklam aksiyalarınız qapıdakı olan slogan hətta belə həmin o uğur faktorunun adı ilə bağlı ola bilər. Ləziz yeməklər, ev mətbəxi, ev yeməkləri, fikirləsəz, restoran biznesində uğur faktorları nədən ibarətdir? Uğur faktoru ibarətdir ki, mətbəxin növündən, gürcü yeməyi, yapon yeməyi, çin yeməyi, yerli yeməklər, Azərbaycan mətbəxi, oradakı olan aşbazın tanınmasından, onun daha keyfiyyətli olmasından, keyfiyyətli yeməklərin hazırlanmasından, restoran biznesində ofisantların səliqəsi, onların davranışı uğur faktoru ola bilər. Və bunları siz hamınız nəzərə almaqla və görürsünüz ki, o həmin o bu faktorlardan üstün olan restoranlar bu sloganlar, bunları slogan kimi öz deməli restoranlarında istifadə edir. Hətta ixtisaslaşmış deməli sahələr ortaya gəlib çıxa bilir. Və siz nə edə bilərsiniz? Sadəcə olaraq bu əsas uğur amillərinin birini üzərində çalışmaqla, onun üzərində işləməklə siz özünüzü digər deməli rəqiblərinizdən fərqləndirməyi bacarırsınız və sizi də məhz bu üstün etdiyiniz, daha sizə yaxşı alınan uğur amilini deməli həyata keçirdiyinizə görə müştərilər sizə ustudur. Əgər biz restorandan danışırıqsa, əgər orada aşbaz tanınmışdırsa, əgər onu hər kəs üzündən tanıyırsa və bunun əsasında da orada insanlar onları seçirsə, həmin restoranı, yaxşı olar ki, aşbazı daha açıq bir sahədə göstərmək lazımdır. Şüşəli bir divar yox, şüşəli bir vitrin olsun ki, aşbazı görə bilsinlər, aşbazın geyimini görə bilsinlər, aşbazın yeməyin hazırlanması prosesini izləyə bilsinlər və o faktor da həmin o restoranın deyək, uğur faktoru ola bilər. Bu bir variantdır və sözsüz ki, o restoran biznesində məşğul olan insanlar bunu daha yaxşı bilirlər və daha çox burada təkliflər verə bilərdilər. Bu barədə onların özlərindən də soruşmaq olar və yaxud mətbuatda kifayət qədər bunların deməli, restoran biznesinin reklamlarını izləsək, biz həmin əsas uğur amillərini biz orada rahatlıqla oxuya bilərik ki, bu restoranda daha çox nəyə üstünlük verirlər və bu restoran daha çox nədən seçilir. Bu çox eyni zamanda təhlükəli bir slogan ola bilər. Ona görə ki, sizə üst tutan reklam vasitəsindən ya da ki, sizin o qapıda olan o lövhəyə görə sizə üst tutan bilməli insanlar orada göstərilən sizin üstün amillərinizi gəlib yerində görməsələr, sözsüz ki, sizin haqqınızda mənfi fikirlər formalaşa bilər. Ona görə ki, bu məsələyə çox həssasla yanaşmaq. Əgər doğrudan da siz o əsas uğur amili ki sayırsınız, o sizdə digərlərindən fərqlidir, siz ona getməlisiniz. Əgər yox, siz digərlərinə fərqli bir şey edə bilmirsiniz, amma bunu siz uğur faktoru amili kimi qeyd edirsiniz öz reklam aksiyalarınızda, şirkətin sloganlarında, bukletlərində və ümumiyyətlə sizin məhsulların qablaşmasında bu ifadələr, sözlər əks olubsa, bunlar böyük bir təsirlə əks effekt verə bilər. Ən dadlı tortlar bizdədir. Təsəvvür edin, bu sloganla, bu lozumla bir qutu əldə edirlər, açırlar, başçılar ondan dadmağa görürlər ki, dadı dünənləri əldə etdiyi digər tortlardan dadlıdır. Bəs yazıblar burada çox dadlıdır və nə olur, bunlar belə yalan deyirlər. Yəni bu, böyük bir əks mənfi reaksiya səbəb ola bilər. Ona görə də siz əgər o sözü deyirsinizsə, əgər bunu uğur amili kimi xüsusi qeyd edirsiniz, vurulursa, mütləq şəkildə arxasında durmaq lazımdır və bunu çatdırmaq lazımdır sizin müştərilərinizə. Ona görə ki, bu adla, bu niyyətlə, bu istəklə sizə yaxınlaşırlar, sizə gəlirlər və sizdən o xidmətləri, o məhsulları almaq istəyirlər. Siz də onların gözləntilərini deməli, puça çevirirsiniz və bu, o insanların bir daha sizə dönməməyinə səbəb ola bilər. Bu məsələlərindən çox deməli, xarici şirkətlər məşğuldurlar. Yəni, uğur amillərini öz reklam kampaniyalarında çox deməli, istifadə edirlər. Məsəl üçün, biz avtomobil sənayesinə baxsaq, götürək BMW, Mercedes, Peugeot, Ford. Hər bir avtomobili siz indi təsəvvür edəndə, avtomatik olaraq həmin uğur amilini gözünüzün önünə gəlir.
Bu avtomatik baş vermiş proses onların deməli özlərinin reklam vasitəsilə sizə çatdırdığı və sizin deməli hafizənizə, yaddaşınıza oturduğu deməli uğur amilləridir. BMW deyəndə biz avtomatik olaraq təhlükəsizlik nəzərdə tuturuq ki, daha çox təhlükəli, sürətli maşın, daha çox sürətli maşın. Biz əgər Mercedes status nəzərdə tuturuq, Peugeot Avropa deməli incəlik detallarda cizgilər və belə şeylər biz gözümüzün önünə gəlir. Yəni o şirkətlər ki, uğur amillərini özün əsas götürüb, onlar özün müddətli strateji planları qurublar bu uğur amillərinin əsasında və özlərini digərlərindən fərqləndirmək üçün uğur amili vasitəsilə öz istismarını müştərilərə satır. Siz də ilk gündən hətta biznesinizi açmamışdan öncə öz segmentinizin uğur amillərini öyrənməlisiniz, çox incələməlisiniz. Bu siyahı böyük ola bilər. Bu siyahıda sizin öz innovativ deməli yanaşmanız ola bilər. Bu günə qədər bu segmentdə istifadə olunmayan uğur amilləri ola bilər. Siz onlardan deməli özünüzdən improvizə edib innovativ yanaşmalar vasitəsilə siz yeni bir segmentin uğur amilini ortaya çıxara bilərsiniz və rəqiblərinizə gələcəkdə bir örnək kimi də ola bilərsiniz. Uğur amili ilə bağlı təqribən bunu demək olar və siz buna çox diqqət ayırmalısınız. Uğur amili əsasında ikinci bir qanun var. Qanun da olmasa onu qanunlaşdırmaq lazımdır ki, yəni bir qanun kimi qəbul etmək lazımdır ki, bu işdir qanun kimi. Bu SWOT analiz deyirlər. Əgər siz uğur amillərinizi deməli yığdınız, uğur amillərinizi topladınız və onları nəzərdən keçirdiniz və başlayırsınız SWOT analizə. SWOT ingilis abbreviaturasıdır. Siz onu internetdən çox rahatlıqla axtarırız. Yəni bu biraz geniş tanış oluruz o SWOT-la. Ona görə ki dərsimizin müddəti imkan vermir ki biz SWOT-dan kifayət qədər danışaq. Böyük mövzudur. Kifayət qədər böyük mövzudur. SWOT yəni güclü tərəfləriniz, S W zəif tərəfləriniz, sizin deməli uğurunuz, opportunity və bir də sizin qorxularınız, T hərfi, orada threats deyəsən, səhv etmirəmsə. Deməli, sizin güclü tərəfləriniz, zəif tərəfləriniz, şanslarınız və qorxularınız. Bu dörd amildən ibarət olan analiz, ikisi sizin daxili deməli, prosesinizə bağlıdır, şirkətin, özünüzün daxili deməli, işlərinizə aiddir. Digərləri isə şirkətin və deyək ki, təşkilatın xaricində olan məsələlərlə bağlıdır. Daxili proseslərə bağlı sizin güclü tərəfləriniz və zəif tərəfləriniz, hansıdır ki, siz nəzarət edə bilirsiniz. Siz bilirsiniz, sizin güclü tərəfləriniz nədir, sizin zəif tərəfləriniz nədir. Yəni, tutduğunuz o siyahıdakı uğur amillərində bu 10 uğur amili var segmentlə bağlı və bunların içində sizin güclü tərəfləriniz hansıdır? Sizin də binanız seismoloji cəhətdən ən yaxşıdır, 12 baldan yuxarıdır, yoxsa 7-8 arasındadır. Sizin də binada parking məsələsi olduqca rahat şəkildə həyata keçirilir və hər mənzilin öz maşın dayanacağı var. Sizin də binanın materialları ya da ki, tikinti deyək ki, istifadə olunan elementlər ekoloji təmizdir, yoxsa siz bu məsələdə elə də digərlərindən fərqlənmirsiniz. Bunun əsasında siz S və W-ni deməli nəzərdən keçirməlisiniz. Sizin bu segmentdə güclü tərəfləriniz nədir? Sizin bu segmentdə zəif tərəfləriniz nədir? Bu sizdən asılı olan faktor olduğuna görə bu daxili analiz deyilər buna və xarici analiz hansı ki sizdən asılı olmayan səbəbdən sizin biznesinizə, segmentinizə, işinizə təsir göstərən amillərdir. Bu tək sizin deməli birbaşa özünüzə yox, sizin məşğul olduğunuz segmentin deməli zəif yerləri ola bilər və qorxuları ola bilər. Və yaxudsa o segmentin gələcəkdə bir uğuru və şansı ola bilər. Əgər biz hər hansı bir müsəlman ölkəsində içki satırıqsa və dövlətin bir qanunu qəbul olunsa ki, içki ölkədə satışı qadağandır, bu sizin deməli qorxular siyasına bunu daxil etmək lazımdır. Əgər yox tərsinə növbəti ildən ölkəyə içki içən insanların sayı statistika görə ildən ilə 10% artırsa, bu sizin uğurlar siyasını daxil etmək olur. O cümlədən də insanlar, əgər restoran biznesinə aiddirsə, statistika var ki, insanlar
evdə çörək yeməkdənsə, restoranda daha çox çörək yeyirdən ilə bu artım varsa, bu sizin gözləntiləriniz və ümidləriniz siyahısına daxil ola bilər. Bunlar sizin asıl deyildi, görürsünüz de, bunlar bu iki faktor, yəni bu iki şirkətinizdən kənardadır. Və yaxud su tərsində, ola bilsin ki, hər hansı bir statistika olsun ki, xüsusi bir deməli, vergi tətbiq olunacaq, gözlənilir restoran biznesinə və artıq 10-20% yox, 50% vergi tətbiq olunacaq orada. Bu da sizin qorxularınız siyasına daxil ola bilər. Və siz yenicə addım atanda uğur faktorlarına baxırsınız və bunları qiymətləndirərək daim korreksiya etməlisiniz. Ona görə də bu qanunları biz əgər ilk addımda müzakirə etsək, bunları biz nəzərdən keçirsək, biz daim növbəti addımlarımızı korreksiya etməklə yaranmış vəziyyətdə ən optimal qərarlar vermiş oluruq və biznesimizi, işimizi daxili və xarici amillərdən, deməli, olan asırdan maksimum dərəcədə sortalamış oluruq. SWOT-u daim təkmilləşdirmək lazımdır. SWOT analizi daim deməli, müzakirə etmək lazımdır və SWOT-u siz öz güclü və zəif tərəflərinizi deməli, açıq-aşkar özünüzü bildirməlisiniz. Öz zəif tərəflərinizi etiraf etməlisiniz ki, üzərində işləməyə bir həvəs olsun, bir stimul olsun. İlk sahibkarlıq fəaliyyətində başlayan insanlar, xüsusən də gənclər, yəni qorxulara çox az diqqət yetirirlər və daim öz güclü tərəflərini önə çəkməklə deməli, daha çox buna çox vaxt ayırırlar. Mən tövsiyə edərdim ki, zəif tərəflərdə qarşı çox həssas olarsınız. Siz dəqiq öz zəif tərəflərinizi qiymətləndirərək onları hər hansı bir yolla həll etmək barəsində düşünməlisiniz. Digər üçüncü bir qanun, hansı ki, düşünürəm ki, sahibkarlıq fəaliyyətinin ilk addımında baxılmalıdır, ona diqqət ayrılmalıdır. Çoxlarınız eşitdiyiniz bir qanundur. Bu tək sahibkarlıq fəaliyyətindən bağlı deyil, ümumiyyətlə insanın bütün deməli, sferasına aiddir. 20-80 Pareto qanunu eşitmişsiniz yəni ki. Pareto qanunu çox universal bir qanun olduğunu sübut artıq etmişdir. Bir çox şirkətlər, müəssisələr, ümumiyyətlə dövlətlər də bu qanundan geniş istifadə edir. Qanunun məğzi ondan ibarətdir ki, sizin 20% səyləriniz, sizin səylərinizin 20%-i sizin 80% uğurunuzu təşkil edir. Sizin 20% müştəriniz sizin 80% mənfəətinizi təşkil edir. Sizin 20% əməkdaşınız sizin şirkətini irəli aparmaq, 80% irəli aparmaq, uğur qazanmaq yolunda işlər həyata keçirir. Və ümumiyyətlə, bütün bu deməli, məsələlər, bu tipli məsələlərə bu qanunu tətbiq etməklə siz aşkarlayırsınız ki, hansı məsələlərə fokus olmalıdır. Bugünkü mövzunda adı ilə ilk adımda nəyə fokus olmalı olduğuna görə mən düşündüm ki, Pareto-nun qanunu, o İtalyanın qanunu bilmək və öz işinizdə tətbiq etmək sizə çox faydalı verər. Siz daim fikirləşməlisiniz. Bizim fokusumuz məhsuladır. Məhsulla bağlı bütün amillərdir. Məhsulla bağlı amillər, məhsulun əks tərəfində duran müştəri, digər tərəfində duran onun satış menecerləridir. Və bu Pareto qanunu bu məsələlərə tətbiq etməlisiniz. Bizim 20% müştərilərimiz bizim 80% mənfəətimizi, dövrəmizi təşkil edir. Bizim 20% satış meneceri bizim 80% alışımızı təşkil edir. Bizim ən vacibi, bizim 20% məhsulumuz bizim 80% dövrəmizi təşkil edir. Və burada çox vacib amil çıxır ortaya. Siz hansı məhsullar daha çox satılırsa, hansı xidmətlər daha çox tələb olunursa, fokusuz verməlisiniz ona. Yəni siz ümumiyyətlə bütün məhsullara fokus verirsiniz və onların içində də 20% məhsullar daha çox fokus verirsiniz. Ona görə sizin deməli, əsas uğur amilləriniz həmin məhsulların tərkibindədir, o məhsulların inkişafındadır və bazarın tendensiyası o məhsulların satışında görünür. Siz hər gün ilk adımlarda bir neçə müddət ərzində bunu özünüzə bəyədiş kimi formalaşdırmalısınız ki, siz bu analizləri aparmalısınız. Sizin bugünkü 20% səyləriniz sizin 80% müştəri
Deməli, mağazinizə və yoxsa şirkətinizə cəlb olmasına səbəb oldu. O 20% səhərlərinizi axtarmalısınız. O hansı işlər ki, gün ərzində siz gördünüz, o işlər 80% sizə uğura yaxınlaşdırdı. Ya da uğurlarınızın 80%-ni təşkil etdi. Siz o həmin 20%-i tapmaqla siz digər məsələlərə öz fokusunuzu azaldırsınız. Başqa bir qanun burada var, mən onu da qısa deyim, özünüz axtararsınız. O da ki, işlərin 4 hissəyə bölünməsidir. Bu 20% işlər də vacib və təcili işlər silsiləsindəndir. Vacib və təcili. Var vacib olmayan və təcili, var vacib qeyri-təcili və qeyri-təcili və qeyri-vacib. Yəni, bu qanunla tədbiq edirsiniz və bilməlisiniz ki, siz bu məsələ ilə həmin o segmenti də aşkar etmiş olursunuz. Bilirsiniz ki, bu işlər, hansı ki sizə 20% işlər, hansı ki sizə 80% yaxşı nəticələrinizin deməli, səbəbkarıdır, o işləri artırmalısınız, onlara çox diqqət ayırmalısınız. İlk gündən daha hansı məsələlərə diqqət ayırmaq lazımdır? Sözsüz ki, öz daxili nizam-intizam məsələsinə diqqət ayırmalısınız. Siz ilk gündən özünüzü alışdırmalısınız ki, ən tez işə gələn siz olmalısınız, ən gec işdən gedən siz olmalısınız. İlk gündən siz nizam-intizam məsələsini bu sahada sərtləşdirməlisiniz və siz bu məsələdə digərlərdə nümunə ola biləcək dərəcədə səylər göstərməlisiniz. Sizin üçün artıq sahibkarlıq fəaliyyətində başlayandan sonra bayram günləri və yaxudsa istirahat günləri anlayışları nisbi bir anlayışlara çevirməli. Əlbəttə ki, onlar formal olaraq sizin həyatınızda mövcud olmalıdır. Sizin üçün əgər iş varsa, onun şənbəsi və bayramı və yaxudsa bazar günü olmamalıdır. Əgər hansı gün siz daha çox fəaliyyətlər edə bilirsinizsə, siz həmin günü daha çox çalışmalısınız və baxmayaraq ki, o gün digərləri istirahat edirsə və yaxudsa öz planlarını deməli, uyğunlaşdırır digərlərinin deməli, planlarına və yaxudsa weekend adı altında siz deməli, bir neçə gün işdən uzaqlaşa bilərsiniz. Düşüncələrinizlə, fikirlərinizlə, sahibkarlıq fəaliyyətinlə məşğul olan gənc ilk addımda bu düşüncələri biraz özünə yasaq etməlidir ki, ona görə ki, çox həssas bir məqamdır. Biz bunu müqayisə etdik ki, əgər biz sahibkarlıq fəaliyyətinlə məşğul olmaq istəyirsə, biz məşğul olmağımızı qeyd edirik ki, biz evlənməyə hazırıq. Əgər segmenti seçəndə biz qeyd etdik ki, biz artıq gələcək həyatımızı kimlə bağlı etmək istəyirsə, o adamı seçirik segmenti və ilk addımda o sizin deməli evli həyatın ilk günləridir. Siz evdə qayda qanunu necə qoysanız, hansı tərzdə özünüzü təqdim etsəz, gələcək ailə münasibətləriniz o tərzdə də davam edəcək. Artıq heç bir dəyişiklik aparmaq mümkün olmayacaq. Güclü tərəflərinizi də bilməlisiniz, zəif tərəfləri də bilməlisiniz, qorxuları da bilməlisiniz, çəkindiklərinizi də bilməlisiniz və şansları da bilməlisiniz ki, bu məsələlər baş tutsa sizin deməli böyük şanslarım. Gənc sahibkarlara tövsiyə olunur bu mərhələdə tanışlarından çox geniş istifadə edəsin. Əgər siz ilk addımınızı atmışsınız sahibkarlıq fəaliyyətlə bağlı, siz segmentin əsas uğur amillərlə yanaşı, o siyahı ilə yanaşı digər bir vacib bir siyahını deməli, hazırlamalısınız. O siyahı da sizin məhsulundan bağlı, sizin məhsulundan istifadəçi kimi və yaxud təcrübəçi kimi olan tanış, qohum və bildiyiniz insanların siyahısını tutmalısınız. Bu məhsullardan sizin tanışlardan kim istifadə edir, bu məhsullardan sizin tanışlardan kim satır, bu məhsullardan sizin tanışlardan kimin hər hansı bir əlaqəsi var. Siz daim o tanışlardan bu segmentin tendensiyasını soruşmalısınız, öyrənməlisiniz və daim improvizə etməlisiniz. İlk addımda improvizə edə bilməyən sahibkar sözsüz ki, biznesin inkişaf etdirməkdə böyük çətinlik çəkər. İmprovizə etmək yer dəyişmələrdən ibarətdir. Ola bilsin, müştərilər daxil olan kimi sizdə saqqızı soruşanda o tərəfə gedirlərsə, deməli artıq saqqızı sağ tərəfdən götürüb sol tərəfə qoymaq lazımdır. Yəni, insanların vərdiş etdiyi yerlərdir. İlk dəfədən
heç bir şey düz olmur. İlk dəfədən sizin deməli nəzərdə tutduğunuz ya da planlaşdırdığınız yanaşmalar səhv ola bilər. Və bu ilk adımda bu addım atan insan üçün elə də belə ciddi problem deyil. Sözsüz ki öyrənməlidir. Amma problem onda ola bilər ki, əgər siz bu səhvləri görüb bunları düzəliş etmirsinizsə, improvizə etmirsinizsə və siz öz müştərilərinizi diqqətlə dinləyə bilmirsinizsə, müştərilərinizi dinləməyi öyrənməlisiniz ilk addımda. Müştərilərinizi eşitməli öyrənməlisiniz, müştərilərinizi hiss etməyi öyrənməlisiniz ki, onların istəkləri sizdə reallaşsın, sizin mağazada reallaşsın ki, onlar bir daha sizə dönə bilsinlər. Müştərilərin hesabına biznes qurulur və müştərilərin hesabına biznesi yaşayır və müştərilərin hesabına biznes inşaat edir. Bu amil ilk addımda olduqca önəmlidir və hər bir şey müştərilərin deməli razılığına səbəb olmalıdır. Və ona görə də biz ilk addımda fokus edirik, bəyəl qeyd etdiyim kimi məhsula. Müştəriləri sizə bağlayan sizin məhsul və xidmətlərdir. Fokusunuz ancaq məhsul və xidmətlərdir və onunla bağlı improvizasiya. Daim fərqlənməyi düşünürüz, daim seçilməyi düşünürüz. Elementar, ən belə sadə belə, əgər qablaşma ilə siz müştərinin diqqətini cəlb edə bilərsinizsə, ondan da istifadə etməlisiniz. Yer dəyişmə qablardım. Yer dəyişmə ilə siz hər hansı bir müştəriyə rahatlıq yarada bilirsinizsə, onu etməlisiniz. Hər hansı bir müştərinin, deməli, nəqliyyat vasitəsinə qədər, avtomobilinə qədər, hər hansı bir məhsul çatdırmaqla siz digərlərini fərqlənə bilərsinizsə, siz tənbəllik etmədən özünüz ediniz onu. Əgər siz hər bir kəsə bunu tapşırsanız, əlbəttə ki, bu yaxşı bir məsələdir. Amma şirkətin rəhbəri, şirkətin təmsilçisi və menecer, top menecer əgər bunu edirsə, artıq tamam başqa bir effektlə siz bunu üzləşə bilərsiniz ki, orada mən getdim və qutunu mənim avtonəqliyyatıma, maşınıma biz kim apardı, daşıdı? Mağazinin sahibi apardı. Və bu çox dəhşətli bir effekt yaradır. Bu çox belə nümunəvi bir, deməli, münasibətin təməli qurulmasına səbəb olur. Artıq insanlar bu jestə görə özlərini, deməli, sizə görə, sizə qarşı bir borcu hesab edirlər və borcu da müştəri öz borcunu təkrar və əlavə alışlarla, deməli, borcunu qaytarmış olur. Təkrar və əlavə alışlarla. Təkrar odur ki, eyni şeyi təkrar alır, əlavə isə o məhsulla bağlı cross məhsullar alır. Tutaq ki, əgər sizdən notebook alıbsa, çantasında mouse-u sizdə alacaq. Əlavə olursa bir notebook özünü alır, bir notebook da qardaşını ala bilər. Yəni, əlavə və təkrarın fərqini mən sizə göstərmək istədim. Qiymətlərlə ilk addımda olduqca siz həssas olmalısınız. Qiymətlər, biz ötən dərsdə dedik ki, regulator bir funksiya yerinə yetirilir və qiymət bir nisbi anlayışdır. Ola bilsin, sizin qiymətlər rəqiblərinin qiymətlərdən çox aşağı olsun, ola bilsin, rəqiblərinin qiymətlərindən yuxarı olsun, amma müştəri axınına təsir göstərirsə, əgər sizin qiymətiniz aşağıdırsa və bu aşağı olmaq səbəbini siz izah edə bilmirsinizsə, bu da bir təhlükəli argumentdir. Əgər sizin qiymətləriniz yuxarıdırsa və bu yuxarı olmaq argumentini izah edirsiniz, bu da bir təhlükədir. Hər iki halda baxmayaraq ki, qiymətin aşağı olması daha çox müştərinin deməli, əldə edilməsinə xidmət edir, hətta qiymətin belə aşağı olmasını da siz əsaslandıra bilmirsinizsə, bu sizin əleyhinizə işləyə bilər, baxmayaraq ki, sizin haradasa bu əsas uğur amillərindən biri kimi bugünə kimi baxırız ona. Baxmayaraq ki, topdan, satışdan götürürük, özümüz birbaşa istehsalçının əlaqədəyik. Əgər bu argumentlər yoxdur, biz sadəcə ucuz veririk və biz istəyirik ki, maya dəyərini işləyirik, bu argumentlər artıq dərdən düşüb və ağıllı insanın adına oxşamır çox da. Ki, mən öz qiymətlərim, biznesi nəyə görə yaratmışdın ki, indi də götürüb, deməli, sən onun maya dəyərinə satırsan. Bu baxımdan da biz hər bir addımımızı ölçməliyik və atılan addımın argumentin və yaxud ona uyğun bir dəlil əsas düşünmədən o addımı atmamalıyıq. Bu olduqca önəmli bir məsələdir. Müştəri əlaqəsi çox həssas məsələdir. Ona görə ki, müştərilərin axınına görə siz gələcək biznesinizin deməli, yaşayıb ya yaşamayacağının haqqında tam ətraflı məlumatı ala bilirsiniz. İlk günlərdə diqqət yetirdiyiniz digər məsələ satış dinamikasını izləməsidir. Bu bayaqlar qeyd etdiyimiz kimi siz daim gündəlik satışları izləməlisiniz.
günlərinə satıldı və o həmin Pareto qanununa görə bu gündəlik satışların içində məhsulların 20%-i, həftəlik məhsulların içində 20%-i, aylıq və illik. Və daim siz bunun üzərində işləməlisiniz, görməlisiniz ki, bu dinamikaya necə dəyişir. Sizin ilk gündə sizə ən vacib olan əməkdaşlardan biri də kassa və mühasibatın işinə məşğul olan bir əməkdaşdır. İlk gündə siz ilk növbədə uçotur aparan bir şəxslə, bir şəxsi işə dəvət etməlisiniz, satıcılarla yanaşı sözsüz ki, siz artıq biznesinizin əvvəlində nəzərat uçot sisteminin tədbiqinə çox diqqət ayırmalısınız. Sadəcə olaraq Excel, sadəcə olaraq Word, sadəcə olaraq hansı bir elektron vasitələrdən, elektron cədvəllərdən istifadə etməklə siz o nizamı qura bilərsiniz və bu işə də bir insana həvalə etməlisiniz ki, mütəmadi olaraq bu qeydləri yazsın. Siz gündəlik satışlarını komandanızın bir yerdə analiz etməlisiniz. Siz hər bir satışı, hər bir müştərini, o siyahıda olan müştərini analiz etməyi öyrənməlisiniz. Öyrənməlisiniz, bilməlisiniz, aşkar etməlisiniz, axtarmalısınız ki, bu müştəri sizə hansı vasitə ilə gəlib. Yoldan keçəndir, qonşuluqda yaşayandır, etdiyiniz reklama görədir, tanışlarınız göndərdiyidir, şəxsi münasibət olduğu insanlardır və siz görməlisiniz ki, bu insanlar, bu kateqoriya ki, siz müəyyənləşdirərsiniz özünüzə, hansı reklam vasitəsilə, yaxınlıqda yaşayan, dostun göndərdiyi, müştəridən müştəri, sarıqan radio, bunları hamınızı qeyd etməlisiniz və görməlisiniz sizin biznesiniz, sizin gələcək satışınız hansı amillərdən daha çox asılıdır. Yenə də bunların içində Pareto qanunu tətbiq etməlisiniz. Sizin deməli alış-veriş, sizdən alış verəndə müştərilərin 20%-i, əsas 20%-i gəlirin, əsas 20%-i hansı kateqoriya aiddir? Dostlarınızın göndərdiyi, yoldan keçdiyi və yaxud reklamın təsiri altındadır. Reklamlar da bir neçə yerdə olduğuna görə, siz hər reklama görə ayrıca bir deməli hesabat aparmalısınız. Hansı reklamlar daha çox effektiv olur? Və beləliklə, siz Pareto qanunun əsasında siz hansı istiqamətlərə daha çox diqqət ayırmalısınız, onu düşünməlisiniz. Gələcəkdə, ola bilsin ki, siz biznes miqyas edəndə bu təcrübələr əldə edisi biliklər sizə olduqca deməli, kömək edəcək. Pareto qanunu universal qanundur. Pareto qanundan çox geniş istifadə ediniz. Nə ki biznes prosesdə, nə ki maliyyə məsələlərində, nə ki satış prosesində, eyni zamanda həyatınızın digər deməli, sahələrində Pareto qanunu istifadə ediniz. Pareto qanunu haqqında internetdə kifayət qədər ətraflı məlumatlar var. Dərsdən sonra tövsiyə edirəm, ona baxarsınız. Digər məsələ hansı ki, ilk adımda deməli, ona çox diqqət ayrılmalıdır. Yəni, gənc sahibkarların ən çox səhv etdiyi və bizneslərin 50%-dən çoxu bu səbəbdən deməli, dağılmasına deməli, şərait yaradan çatışmamazlıqdır. Bu da xərclərin düzgün idarə olunmaması. İnsan əgər ömrü boyu, həyat tərzi israfçıdırsa, o böyük sahibkar ola bilməz. Mümkün deyil, bir insan yoxdur ki, israfçı olsun və böyük bir sahibkar olsun. Bu qanundur. Ona görə də sahibkarlar bizə bəzən o xərclərə çox həssas yanaşdığına görə bəzi bizə simic, bəzi hallarda isə bizə xəsis, bəzi hallarda isə hər qəpiyi güdən. Əslində isə bu qeyri-israfçı yanaşmanı biz həzm etmədiyimizə görə bu adlarla həmin o sahibkarları belə qiymətləndiririk. Halbuki bizim müqəddəs bütün kitablarımız həmin xüsusiyyətləri çox önə çəkib, amma sahibkara gəlib çatanda biz həmin sahibkarı bu pis adlarla deməli, başlayırıq günahlandırmağa. Və siz çalışmalısınız, artıq xərclərinizi sistemləşdirərsiniz. Necə ki, satışda biz qeyd etdik ki, biz müştəri hansı vasitə ilə bizə gəlib. Biz satışda qeyd etdik ki, bizim məhsullar əsasən 20% bizim dövrəzi təşkil hansı məhsullardır, onları biz aşkar elədik. Burada da siz xərclərinizi ən az 3 növə bölməlisiniz. Biri sizin əməliyyat xərclərinizdir, biri sizin maliyyə xərclərinizdir, digər investisiya xərclərinizdir. İnvestisiya xərclərinizi sözsüz ki, siz ilk adımda kifayət qədər az deməli, diqqət ayırmalısınız. Ona görə ki, çalışmalısınız, sizin biznesdə gələn mənfəətlər sizin biznesinin inşaatına xidmət eləsin. Hər mənfəət yoxdursa və siz bu biznesi ayaq üstə qoya bilməmişsinizsə, növbəti bir adımlara, növbəti bir investisiya layihələrə qoşulmayasınız.
və siz fokus eləməlisiniz əməliyyat xərclərinə. Əməliyyat xərcləri sizin mal, məhsul və xidmətlərin təchizatlarının alışına yönəlmişdir. Yəni siz daim çalışmalısınız, sizdə olan pul dövriyyəsi, pul hərəkəti daim sizə imkan verməlidir ki, siz növbəti günün, növbəti həftənin məhsullarını tədarük edə bilərsiniz. Ona görə ki, çox önəmli məsələlərdən biri də ondan ibarətdir ki, əgər siz reklamda və yaxud hər hansı bir yerdə qeyd etmişsinizsə, bizdə bu məhsul var, qiyməti budur və o sabahsı gün sizə müştəri gələndə bu məhsulu görmürsə, çox güman ki, o sizlə əlaqə qurmayacaq növbəti dövrlərdə. Ona görə də siz əməliyyat xərclərinə daha çox diqqət ayırmalısınız və gənc sahibkarların növbəti bir sərfi də ondan ibarət olur ki, çox gördüyüm, satılmış mala görə əldə edilmiş pul vəsaitini öz pulu kimi qəbul etməyə başlayır. Bu, ən böyük belə kobud səhvlərdən biridir. Siz bilməlisiniz ki, onun içində yalnız 10-15% deməli sizin orada gəlir və mənfəətləriniz var. Digərləri isə malın maya dəyəridir və onu siz qaytarmalısınız tədarükçüyə. Və tədarükçünün pul vəsaitlərini, onların satılmış mallarından əldə etmiş pullar sizin pullar deyil, siz onları ayrıca hesabdan aparmalısınız və sizin pul dövriyyəsinin içində məhsulların, xidmətlərin maya dəyəri ayrıca göstərilməlidir ki, sizin gözünüz yalnız 10%-dəki olan mənfəətdədir ki, onunla siz iş görə bilərsiniz. Yəni, sizin investisiya qoya biləcəyiniz məbləğ sizin marjanızdadır. Marjlardan siz hərəkət edə bilərsiniz. Bəzən sahibkarlar o satılmış avadanlıqların tamamilə özlərinə məxsus olduğunu qəbul edir, yanlış addım atır və pul defisiti, yəni ən tez rastlaşan, tez-tez rastlaşan bir deməli bəla gənc sahibkarlarda pul defisiti əmələ gəlir. Ona görə ki, satılmış malların deməli nə ki marjası, mənfəəti deməli investisiyaya qoyulub və yaxudsa xərclənib, hətta onun deməli maya dəyəri xərclənib ki, bu da biz təchizatçılara pul qaytarmaqda çətinlik çəkirik. Bu da öz növbəsində o təchizatçıdan yeni məhsulların alınmasına əngəl yaradır. O da ki, sözsüz ki, onun fəsadı odur ki, sizin vitrin boş olacaq, müştərilər əli boş sizdən qayıdacaqlar, narazılıq və müştəri itkisinə səbəb ola bilən amillərdir. Komandanızla çox vaxt keçirməlisiniz. Siz missiyanızı, sizin o biznesi bu buranda sahibkarlıq fəaliyyətində başlayanda nə hədəflərlə başladınız, hansı niyyət və istəklərlə başladınız bu işi? Bu missiyanı çatdırmalısınız komanda üzvlərinə. Bir nəfər də olsa, iki nəfər də olsa, beş nəfər də olsa artıq komandanız var, artıq siz bir deməli məqsədlərə xidmət etməlisiniz. Artıq sizin deməli düşüncə tərzinizdə oxşarlıq, artıq sizin deməli yanaşmalarınızda oxşarlıq olmalıdır və bu sizi daha da gücləndirir, bu daha da sizi sinxron addımlar atmağa deməli səbəb olur və bir-birinizi iş prosesini anlamağa səbəb olur. Və çox böyük vaxt ayırmalısınız. Necə ki, müştərilərinizi ayırırsınız, o cümlədən də komanda üzvlərinizlə siz çox deməli sıx münasibətdə olmalısınız. Sahibkarlıq fəaliyyətinin əvvəlində komanda üzvləriniz əksər hallarda tanışlarınızdan ibarət olur. Yəni bu belə bir qanun var, belə bir məqsədə qanun uyğunluq var və bu məqsədə uyğundur. Ona görə ki, sizi tanımalıdırlar, sizi bilməlidirlər, sizin deməli bacaracağınıza, liderlik imkanlarınıza artıq məktəb illərindən, institut illərindən və yoxsa məhəllədən tanımalı da bilməlidirlər və bilməlidirlər, sizə güvənməlidirlər. Yəni, güvən yaransın, etibar yaransın. Ona görə də çox vaxtı görürsünüz ki, sizin ilk komandanız qomlardan, sinif yoldaşlarından, institut yoldaşlarından, məhəllə yoldaşlarından və bu kimi yaxın bildiyiniz insanlardan deməli ibarət olur. Amma bu biznesin əvvəlidir və sözsüz ki, bu həmişə belə olmada bilir və bu tendensiya dəyişilə bilir get-gedə. Ona görə ki, sonraki mərhələdə sözsüz ki, biz orada gələcək dərsdə də müzakirə edərik. Artıq komanda ruhu ilə yanaşı, peşəkarlıq daha çox
tələb olur. Rəqabət aparmaq üçün daha böyük güclü şirkətlərlə siz artıq peşəkarlığa deməli üstünlük verməlisiniz. Sözsüz ki, belə olan halda bəzi hallarda isə deməli o bayaq getdiyiniz əlaqələr vasitəsilə deməli qurduğunuz komanda üzvləri bu standartlara cavab verə bilər bir müddətdən sonra. Amma əvvəli belə olur. Yəni onu bilərsiniz, bu hər yerdə elədir, dünyanın bütün yerində elədir. Həm fikirlər, həm düşüncə tərzi adətən təzə işə başlayanda bir yerdə olur. İlk addımda mövzunun əvvəlində qeyd etdiyim kimi siz həmişə əlavə dəyərlərdən fikirləşməlisiniz. Siz sadəcə olaraq məhsulun satışı ilə və onun deməli vitrində olması ilə və onunla bağlı texniki parametrlərin bilməsi ilə və ona müəyyən qiymət qoymaqla işinizi bitirməməlisiniz. Siz əlavə dəyərlər verməlisiniz. Siz müştəriyə konsultasiya verməyə çalışmalısınız. Siz müştəriyə o abadanlığı, o xidməti özündə necə istifadə edəcəyi haqqında tam ətraflı məlumat verməlisiniz. Siz müştərilərin istəklərini sadəcə olaraq var və qiyməti 5 manatdır deməklə işlərinizi bitirməməlisiniz. Siz müştəridən soruşmalısınız, dəqiqləşdirməlisiniz. Əldə edəcəyiniz məhsulları hansı təyinat üzrə istifadə edəcəksiniz? Siz onları çoxdanmı istifadə edirsiniz, yoxsa ilk dəfə alırsınız və ilk dəfə aldığınız halda siz deməli verdiyiniz tövsiyələr həmin o insanlar üçün olduqca vacib olur və o insanların sizdə o məhsulu almağa deməli qərarına çox böyük təsir göstərə bilər. 4 yerdə oldum, hər yerdə mənə eyni qiymət dedilər, amma o 3-cü yerdə mənə o qədər məlumatlar verdi ki, mən heç bilmirdim ki, paltar yuyanın belə bir xüsusiyyəti var. Mən heç bilmirdim ki, soyuducunun belə bir xüsusiyyəti var. Mən heç belə bilmirdim ki, avtomobilin sən demə belə bir xüsusiyyəti varmış. Mən sadəcə olaraq onu işə gedib gəlmək üçün alırdım. Sən demə burada hətta uşaqlar üçün də bir nəsə nəzərə tutublar. Onun haqqında məndə o 4 yerdən cəmi 1 yerdə oldu, o anda mənə məlumat verdi. Mən gəlib onların alım, baxmayaraq ki, qiymətlər eynidir. Nəyə görə? Ona görə ki, onlar bilirlər nə satırlar, onlar bilirlər nə təklif edirlər və onlar bilirlər bu məsələlərlə bağlı yaranmış problemləri necə həll etmək lazımdır. Və sizə qarşı böyük bir güvən əmələ gəlir. Ona görə də siz malların, xidmətlərin satışıyla bağlı əlavə verə biləcəyiniz dəyərlər haqqında düşünməlisiniz. O dəyərləri siz dərhal çəkinmədən, onlara qənaət etmədən, xəstə etmədən öz müştərilərinizlə bölüşməlisiniz ki, müştəri sizi seçməkdə deməli, çətinlik çəkməsin, rahatlıqla sizin xeyrinizə, sizin lehinizə qərar versin. Belə bir deməli, rəqabətli bir dövrdə, bir mühitdə bu olduqca önəmli bir deməli, addımdır. Və sizi mən bu addımlarınızda, inşallah gələcək attığınız addımlarda deməli, uğurlar arzu edirəm. Düşünürəm ki, bu qanunları, bu analizləri, bu metodları çox geniş tətbiq edəcəksiniz öz işinizdə və bundan faydalanacaqsınız. Bununla da biz dərsimizin birinci hissəsini bitirir, ikinci hissəsinə keçək, sual-cavab hissəsinə. Kimin sualı varsa ekrana çıxsın desin. Əgər ekrana çıxmaq imkanı yoxdursa, bizim deməli çata yazsın, mən çatdan oxuyub səsləndirəcəm. Vergi orqanları hər yerdə var və sizin fəaliyyətinizə çox ciddi problem yarana bilər. Ona görə də dövlətin qanunlarına deməli riayət etmək lazımdır. Dövlətin qanunları hər yerdə işləyir, zirzəmidə də işləyir, yerin üstündə də işləyir, yerin altında işləyir. Ona görə də siz öz işinizi sığortalamaq üçün və ümumiyyətlə özünüzü öz prinsiplərinizə zidd etməmək üçün doğruluq, ədalətli, sahibkarlığın xüsusiyyətli. Siz yaxşı olar ki, əvvəldən sizin fəaliyyətinizlə bağlı olan deməli, hər hansı bir hüquqi tərəf varsa onları düzgün yerinə yetirərsiniz. Gənc sahibkarlar da belə bir qorxu var, vergi orqanında gəlib məni yoxlayacaq və məni cərimələyəcək və yoxsa mənim fəaliyyətimlə bağlı əngəllər yaradacaq. Mənə yadıma gəlir, mən ilk dəfə avtonəqliyyat vasitəsi, yəni 07 deyilərdə, 07 markalı maşın özümü almışdım və təzə başlamışdım öyrənməyə. Çoxdandır, haradasa bir 20 ilin
sözüdür. Və tövsiyə almaq istədim bilənlərdən ki, necə deyim, dövlət yol polisi hansı deməli burada problemlər yarana bilər. Mənə bir tövsiyə elədilər ki, çalış ki, dövlət yol polisinin əlinə düşməyəcəksən, düşmə. Yəni elə bir deməli iş gör ki, onun əlinə düşmə. Və mən bunu deməli bilmədiyimə görə olduğu kimi də qəbul etmişdim. Və harda mən deməli dövlət yol polisi saxlayanda mən çox sürətlə uzaqlaşmağa çalışdım o yeri. Mən sadəcə olaraq deməli bir müddətdən sonra mən əlbəttə ki, sözü ki, saxladılar və cərimələdilər. Mən o adama yaxınlaşdım, dedi ki, necədir? Yəni maşın sürürsən təzə alınır, yəni bacarırsan. Deyirəm, sən deyənə elədim, amma məndə alınma. Dedir, nə mən deyən elədim? Dedir ki, demişdin ki, çalış polisin əlinə düşmə. Mən də qovdum, qaçdım, sürdüm, ağır ki, məni saxladılar. Və o mənə izah elədi ki, mənim dediyim odur ki, elə bir iş görmə ki, səbəb olsun ki, polis səni saxlasın. Yəni, o işləri mən onun eşitləmişdim və onu öz bildiyim kimi qəbul etmişdim. Bu işlə belə, çalış vergiyə düşmə, o mənə də yox ki, vergidən qaçmaq lazımdır, yoxsa qeydiyyatsız fəaliyyəti başlamaq lazımdır. O mənədə ki, vergi ilə bağlı bütün deməli, sənədlərin yerində olsun ki, vergi ilə səninlə bağlı olan problemlər səni deməli, işindən yayındırmasın. Amma sizə bir tövsiyə edirəm ki, gənc sahibkarlar əgər vergi müfəttişliyinə vəziyyətin olduğu kimi danışanda və öz deməli, vəziyyətini olaraq düzgün izah eləyəndə böyük güzəştlər var. Və düşünürüz ki, böyük sahibkarlara necə yanaşırlarsa, gənc sahibkarlara da elə yanaşırlar. Dəfələrlə fərqli yanaşma var, güzəştlər var. Bununla bağlı və siz hər hansı bir mövlət istəsəniz, hər hansı bir deməli, güzəş istəsəniz və hər hansı bir nöqsanlarınıza, bilmədiyinizə görə yaranmış nöqsana görə bir mövlət istəsəniz, o siz çox rahatlıqla onu sizə verəcəklər. Ona görə də vergi orqanının işçilərlə qorxmaq lazım deyil, onlarla dostluq etmək lazımdır ki, sizin biznesinizin deməli daha bir qorxusu, bir təhlükəsi, bir fobiya, sənin sözün var, fobiya sözü, fobiyaların bir də azalsın sizdə. Ona görə də dərhal vergi qeydiyyatına durmalısınız, sonra fəaliyyətinizə başlamalısınız. Çox sağ olun, təşəkkür edirəm. Növbəti sualınız nədir? Fobiyalarımızı azaltsa, məncə digər şanslarımızı çox bizim fobiyaların, bizim adımlarımıza, növbəti adımlarımıza, bizim irəliyə olan adımlarımızı çox əngəlləyir və biz onları tərk etmədən deməli, sürətimizi artıra bilmək. Necə ki, o hava şarları ki var, bir müddətdən sonra daha yuxarı qalxmaq üçün yüklərin çölə atırlar. Öz qum kisələrində ki, daha çox sürətlə daha çox hündürlüyə qalxsın. Bu fobiyaları da o formada biz atmalıyıq çöllərə ki, bizim sürətimiz daha da artsın. Belə, növbəti sual. Buyur. Kim deyə? Bura gəlib, mən buradan da oxuya bilərəm. Əgər canlı varsa, canlı da deyə bilərsiniz. Aha, Meri sualı yazıb. Насколько правильно устанавливать высокие цены в более проходимом месте и более низкие цели в спальном районе? Бәлі, яхшы суалды, ама бір мәнағы жауабы йоқты, Мәриям. Она гөрі ки, бақыз, әр сіз шәрәйе кімі фаалият көстәрісізсе, вә әйні бренд, әйні логотип алтында фаалият көстәрісізсе, о ерләштіңіз әразінің асыл өмір кіметтәрі зейн олмалыр. Bu sizin brend kimi möhkəmlənmə. Ola bilsin başqa ölkələrdə olsaydı, amma bir ölkədə o çox çətindir. Əgər yox, siz bir-iki yerdə fəaliyyət göstərirsinizsə və hərəsi də başqa-başqa brend altında, sizin qiymətləriniz müxtəlif ola bilər. Mağazin adları başqadır ki, amma siz bir mağazində, amma daha çox perspektivli ərazidə və yaxud perspektiv olmayan ərazidə əlbəttə ki, bu qiymət təsir göstərməlidir. Əgər bir mağazindirsə, siz insan deməli axını az olan yerdə və yaşayış səviyyəsi aşağı olan yerdə qiymətlər aşağı qoymalısınız. Əgər bir mağazindən söhbət edirsə.
Bu çox incə məsələdir. Yəni bunu biz bir dərsi bu işə ayıra bilərik. Amma qısası siz bildiyinizdən eləmək istəyirəm. Yəni siz əgər bir neçə şəbəkə kimi fəaliyyət göstərirsinizsə, onun yaxşı və pis rayon olmasının asılı olmayan qiymətləri eyni olmalıdır. Bu, brəndə güvəndir. Əgər bir mağazindirsə, onda əlbəttə ki, siz uyğunlaşmalısınız orada yaşayış səviyyəsinə və insanların deməli axınına. Əgər siz müxtəlif ölkədə fəaliyyət göstərirsinizsə, onu da elə bilərsiniz. Bir ölkədə qanunvericilik, vergi və başqa məsələlər, xərclər və əməkdaşların əmək haqqı bir səviyyədə ola bilər, digər ölkədə başqa ola bilər. O məsələ çox incə məsələdir, yəni qiymət əmələ gətirmə məsələsi və biz bayaq qeyd etdiyimiz kimi bu məsələdə də siz daim gələk dəyişiklik etməyi bacararsınız. Siz əgər qiymətinizi aşağı saldınız, qaldırmaq tendensiya çox çətin olacaq, onu nəzərə alacaq. Əgər siz qiyməti aşağı ilə bazara girmək istəyirsinizsə, yaxşı olar ki, qiyməti aşağı yox. O yuxarı qiymətlə verəcəyiniz dəyərləri artırasınız. Ki qiymətiniz yadda qalsın, 100 manatdır. Amma onun içində bu var. Siz sadəcə olaraq gələcəkdə 100 manatı saxlaya bilib içindəki dəyərləri götürə bilərsiniz və mənfəətinizi qaldıra bilərsiniz. Amma qiyməti sıfırda başlasaz 70 manatdan bir neçə aydan sonra onu siz 100 manat etsəz, artıq müştərilər tərəfindən böyük narazılığa səbəb ola bilər. Dolayısıyla gözdə qalan, o fiks olan qiymətlər çox oynamamalıdır. Verdiyiniz dəyərlər azalmış ola bilər ki, mənfəətinizi təsir göstərsin. Növbəti sual, kim yazır, kim deyir? Aha. Bir maşallah, sən nə qədər yazmışsan? Bir çox marketlərdə reklam gedir. Aha. Ən sərfəli qiymətlə keyfiyyətli mal. Əgər 90% market mağazaları indisi butudan alırsa məhsulu, bu reklamı edilməsinə, müştərinin cəlb olması üçün belə reklam nəyə ehtiyac var? Aydın məsələdir ki, stroku keçmiş, vaxtı keçmiş mallar marketdə kateqoriya menedjeri tərəfindən analiz yoxlanılıb vitrinə yığışdırılır. Yəni siz soruşursunuz ki, əgər bunların alış mənbəyi eynidirsə və bunların deməli mənfəətləri də eynidirsə, nəyə görə biri az baha satır, nəyə görə biri ucuz satır, onu demək istəyirsəm. Bu müvəqqəti bir aksiya ola bilər və o aksiya dövründə hansı bir kampaniya adı altında etmə olar. Digər tərəfdən siz deyirsiniz ki, bunların alış qiymətləri eynidir. Amma böyük marketlərdə bu məsələ tamamilə elə deyil. Daha çox təcrübəsindən məhsul olan şirkətlər daha çox endirimləri deməli, əldə edirlər. Ola bilsin, o əlavə satış dövriyyəsinə görə hansı ki, bu kampaniya bu kampaniya vasitəsilə daha çox məhsul satsa və həmin o dövriyə görə əlavə endirimlər alsın. Alsın, yox, alırlar da. Və o endirimləri özünə yox, elə müştərilərin özlərinə deməli, sərf etmək deməli, niyyəti ola bilər. Və onunla da öz daimi müştərilərin sayını artıra bilər. Müştərilər müxtəlif olur. Biz o müştərilər barəsində müştəri axtarışına yeni baxış dərsində çox geniş baxarıq bu məsələyə. Yəni bu da bir müştərinin deməli bazasının genişləndirilməsi üçün bir səbəbdir. Amma yenə deyirəm, əgər siz qiyməti bu günləri çox aşağı etmişsinizsə və bir müddətdən sonra qaldırırsa, siz hətta o sizdən vaxtikən ucuz qiymətdən almış müştərilər ki var, sonradan qiymətin qaldırması ilə onların narazılığına səbəb ola bilərsiniz. Məqsəd də ki, müştəri yığmaqdır, sizin o sualınıza cavab və siz özünüz də qeyd etmişsiniz ki, bu hər hansı bir məhsulun vaxtı keçibsə, bu tək o marketin öz kampaniyası olmaya bilər, bu kampaniyanı təcrübəçilə razılaşdıra bilər ki, sən bu məhsulların 2 gündən sonra deməli, istifadə müddəti bitir və onunla razılaşdıra bilər ki, onun məhsullarının, onun indirimlərin hesabına öz mağazasında kampaniya keçirsin. Biz o tərəflərdən xəbərimiz yoxdur. Yəni o danışıqlar daim olur və böyük marketlər təchizatçılara təsir göstərmək imkanları böyükdür. Və böyük indirimlər əldə edə bilərlər, yaxşı şərtlər ala bilərlər. Hətta dövrəsinin böyüklüyünə görə, yəni o alış-verişinə görə o təchizatçıdan hətta bəzi məhsulların eksklüziv olmasını tələb edə bilər. Təchizatçı onu itirməmək adı ilə bəzi məhsullar yalnız o marketdə olmasını deməli təmin edə bilər. O da ki, sözsüz ki, danışıqlar vasitəsilə ki, əgər sən bunu mənə vermirsənsə, mən ümumiyyətlə sənin məhsullarını satmayacağım. Və təchizatçılar deməli, o market vasitəsilə əgər son istifadəçiyə çıxırlarsa, sözsüz ki, o şərtlərlə razılaşmalı olurlar. Amma son dövrdə fikir verirsinizsə,
bu asılı o dərəcədə güclənib ki, bəzi deməli təchizatçılar öz marketlərini açırlar. Bu tələyə, bu təziyə deməli məruz qalmamaq üçün, bu tələyə düşməmək üçün. Ona görə də bu tendensiya da bazarda var, müşahidə olunur. Bir sual da var, niyə keyfiyyətli məhsul deyərək reklam edilir, müştəri cəlb etmək üçün? Bəli, bu prinsip bir deməli yanaşmadır, əlbəttə ki, biz dərsdə danışdıq ki, keyfiyyətli məhsul, yəni anlayışla reklam etmək həmçə yaxşı effekt vermir. Biz öz segmentimizin, öz sferamızın və məşğul olduğumuz sahanın əsas uğur amillərini aşkar etməliyik. Və sırf keyfiyyət adı altında uğur amili artıq dəqiqləşdirməyə ehtiyac var. Yəni keyfiyyət deyəndə siz nəyi nəzərdə tutursunuz? Konkret göstərilməlidir ki, keyfiyyətli avtomobildir və təhlükəsizlik məsələsinə görə keyfiyyətlidir. Keyfiyyətli binadır, yüksək seysmoloji dözümlüyə, davamlıya görə deməli yaxşı binadır. Ona görə sadəcə keyfiyyətli sözünün altında o əsas o uğur amillərindən biri göstərilməlidir və siz də o həmin uğur amilin arxasında durmalısınız və onu daim də deməli bu həmin o keyfiyyəti uğur amil vasitəsilə müştəriyə çatdırmalısınız. Və elə bir reklamlar varsa keyfiyyətli məhsul, o sadəcə olaraq deməli yalnız keyfiyyətli adının altında əgər reklam olursa, marketing bölməsinin kifayət qədər inkişaf etməməsindən xəbər verir. Yəni orada əsas uğur amilləri mütləq şəkildə istifadə olmalıdır. Keyfiyyətli anlayışı daha geniş anlayışdır, daha çox məsələləri əhatə edir və onu müştəri başa düşmə bilər. Ona görə ki, bu hər kəs öz məhsulunda keyfiyyət deyə bilər, amma keyfiyyətli nədir? Ola bilsin, bəlkə də o əsas uğur amilini gizlətmək üçün və onda olmadığına görə o çalışır, o adla o suala cavab versin, amma sizin adlarım ki, bizim alıcıları onunla indi aldatmaq mümkün deyil. Biz konkret deməli ki, nədə biz keyfiyyətliyik? Əsas uğur amilini biz açıq şəkildə göstərməliyik ki, biz onu deməli, müştəri onu müqayisə edə bilsin digərlərinə. Bir sual da var, e-mail yazıb. Devalvasiya vəziyyətində qiymətlərin düzgün qoyulması üçün nələr ən çox nəzərə yetirməlidir? Hansı amillərə, hansı vacib qərarları vermək lazımdır ki, mənfiyə tərəf getməyəcəksən? Yəni burada devalvasiya vaxtında, əlbəttə ki, aydın məsələ, devalvasiya vaxtında məzənlərin oynanması ilə bağlı deməli, problemlər var. Bu, müasir, yəni indiki biznesin deməli, ən belə ağırlı yeridir. Bu dolar məsələsində, məzənə məsələsində sabitləşənə qədər ən sadə yolda deməli proqnozlaşdırılmış və sığortalanmış bir məzənə ilə məhsul satmaq. Əgər bir məzənədirsə, siz 10%-ə, 20%-ə artıq deməli ona sata bilərsiniz. Həmişə bu yaxşı nəticə vermir. O sahələr var ki, orada 2-3% rol daşıyırsa, belə olan halda bu metod orada işləməyə bilər, amma əsasən bu metoddan istifadə edilir. Digər yoldan, deməli, usul ondan ibarətdir ki, qiymətlər xarici valyutadan göstərilir və həmin günün satışına görə, həmin günün satışına məzənnəsinə görə, deməli, manata çevrilir, satılır. Yəni, bu da bir usuldur və ümumiyyətlə, əgər qlobal götürsək, əgər hansı bizneslərdə mümkünsə yerli məhsulları tutmaq məsələsi var, amma o brendlərlə alınmayacaq. Sözsüz ki, siz mütləq şəkildə deməli xarici valyuta ilə göstərməlisiniz qiymətləri ki, siz deməli uduzmayasınız. Əks halda siz sığortalasaz 10-20% məzənnədən artıq eləsəz, sadəcə olaraq sizin deməli alıcılarınızın bir hissəsini itirə bilərsiniz. Ona görə sizin qiymətlər çox görünə bilər. Sizin əgər marjanız 30% isə, 20% də buna görəsə 50% marja ilə rəqiblərinizin qarşısında çox dəlilişdir. Görünməyə bilərsiniz. Yaxşı olar, dolarla göstərirsiniz və gündəli məzənə ilə də siz o işləri görə bilərsiniz. Başqa yol yoxdur. Təəssüf ki, başqa yol yoxdur.
bu bir müasir elə bil ki bizneslərin, biznesin elə bil ki ən belə yaralı bu ağrılı yeridir. İlk növbədə hansı əməkdaşları işə götürmək lazımdır? Hansı yəni ki peşə nəzərdə tutular? Hansı peşə sahibləri? Sözsüz ki bu satış menecerlərindən başqa onları istisna etməklə dərsimizin deməli tərkibində də biz qeyd etdik, içində də qeyd etdik ki biz deməli kassa və müasir batdıq uçotunu aparan bir əməkdaşı işə cəlb etməliyik dərhal ki biz satış dediyin sansını izləyə bilək. O göstərdiyim Pareto qanunu deməli izləmək üçün əsas o 20% məhsul kansı ki 80% sizin dövrəzi təşkil edir. Əsas o 20% reklam növü və yaxudsa sizə müraciət vasitələrinin deməli hansı sizin 80% satışınızı təşkil edir, onları ölçmək üçün. Mütləq şəkildə birinci gündən siz deməli uçot hissəsinə çox diqqət ayırmalısınız. Ola bilsin ilk gündən sizə peşəkar müasib və yaxudsa maliyyəçi lazım olmasın. Sadəcə olaraq tanışlarınızdan ya da ki keçmiş iş yoldaşlarınızdan ola bilsin sinif və ki məktəb və ali məktəb institut yoldaşlarınızın arasında riyaziyyatı yaxşı bilən və bu sahəyə meyilli olan və gələcəkdə müasib olmaq istəyən amma hələlik müasib olmayan bir kəsi götürə bilərsiniz ki riyaziyyatdan yaxşı bilsin. Gələcəkdə əlbəttə ki üzərində işləyib o da müasib ola bilər və bir yerdə siz böyüyə bilərsiniz. Amma mənim üçün ən önəmli nəzərdə uçot sisteminin düzgün qurulması üçün satış menecerlərlə yanaşıb deməli kassa və uçot məsələsini deməli icra edən və bu qeydləri aparan, bunlarla bağlı hesabatları tərtib edən şəxsin olması olduqca önəmlidir. Biznes ideyası yoxdur. Sadəcə olaraq müəyyən bizneslərin variasiyaları var, müxtəlif formaları var, innovativ yanaşmalar var və siz hər hansı bir yerdə deməli patentləşdirsəniz də onun digər bir kəsin tərəfindən edilməməsinə görə seçim zamanı verə bilməz. Hətta getsəniz Azərbaycanda var belə təşkilat, patent sizə verə bilər, sizə müəllif hüquqları verə bilər. Amma sizi inandırım ki, bir balaca dəyişiklik etməklə sizin o deməli patentləşdirdiyiniz biznesə onu başqa formada əgər icra etsələr, siz heç bir deməli iş burada görə bilməsiniz və bunun müqavimət göstərə bilməsiniz. Mən sizə bir tövsiyə edə bilərəm ki, əgər ideya gəldisə ağlınıza, əgər düşünürsünüzsə sizin deməli o biznes ideyanızı həyata keçməsindən deməli ibarətdir və siz özünüzə güvənməlisiniz, öz ideyanıza güvənməlisiniz və dərhal başlamalısınız ki, ona görə əks halda siz onu patentləşdirmə dövründə kimsə ona başlaya bilər. Özəcə ki, bir yox, bir neçə yerdə. Ən deməli uğurlu sahibkarlar, ən deməli aparıcı sahibkarlar gecə yuxuda görüb səhər o işə başlayan insanlardır. Yəni o dərəcədə onlar düşündüyünü edirlər ki, patentləşdirmək vaxt davamlıdır. Patent məsələsi çox onların düşüncəsindən və əməllərindən geri qalır. Belə idarə var, yəni idarənin adını yazarım mən çata, amma sənə tövsiyə edirəm ki, əgər doğrudan da sən onu öz ideyanı düzgün dəyərləndirirsən və onun perspektivinə inanırsansa, vaxt itirmədən ona başlamalısın. Aha. Bir sual da burada var. Deməli, sual ondan ibarətdir ki, sahibkarlıq fəaliyyətinə başlayanda ilk aydan mənfəət ola bilərmi? Yəni siz gəlir əldə edə bilərsiniz, mənfəət əldə edə bilərsiniz. Biz növbət dəstəri danışacağıq ki, əgər biznes pərəkəndə biznes isə mümkündür. Korporativ biznesə aid isə olduqca çətindir bu. Ona görə korporativ biznesdə, layihə biznesdə, deməli, konsultasiyon, deməli, konsultasiya, yəni o biznesində satış deməli prosesi, o sikl özü çox çəkir. Əgər pərəkəndə müştəri mağazaya daxil olursa, qiymətlə razılaşırsa, həmin an məhsul alır və gedir. Amma korporativ biznesdə bu danışıqlar aylardan çəkə bilir. Və siz başlayanda ola bilsin ki, bir neçə aydan sonra başlanmış layihəni reallaşdıra bilərsiniz. Deməli, pərəkəndə B2C-də bu mümkündür və biznesin nə qədər kiçik olsa o qədər daha çox mümkündür və biznes daha çox tanışdırsa daha çox mümkündür və miqyası aşağı olanda daha çox mümkündür. Ona görə artıq bəllidir ki, hər kəs deməli, çörək yeyir
mütləq şəkildə çörək yeməlidir və mən sabahdan çörək əgər satsam, sada bilsəm 100 dənə, o müvəffəqiyyətli biznes olmalıdır. Yəni, rahat və proqnozlaşdırılmış bizneslərdə birinci ayda mənfəət əldə etmək mümkündür. Amma digər bir məsələ var ki, mənfəət əgər bir neçə ay yoxdursa, düşünəm bu da vacib sualdır, bir neçə ay yoxdursa, bu təhlükəli məsələdir və siz tendensiyanı digər oxşar bizneslə müqayisə etməlisiniz. Elə bizneslər var, bir aydan sonra mənfəət verməlidir, eləsi var, 3 aydan sonra verməlidir. Amma ötən dərsdə danışdığımız kimi, 3-6 ay ərzində biznes mənfəətə çıxmırsa, bu təhlükəli biznesdir artıq, yəni biznesin deməli köklü şəkildə dəyişikliyi aparmaq deməli biznesə ehtiyac var. Ona görə ki, siz investisiyaları geri dönüşümü fikirləşməlisiniz. Belə bir termin var, siz onu internetdə axtarırız, ROI, Return on Investment, yəni investisiyaların geri dönüşü, ROI. Return on Investment, yəni investisiyaların geri dönüşü yaxşı halda orta biznesdə 1 il, 2 il ərzində baş tutmalıdır. Yaxşı 1-dir, orta 2-dir. Yəni 1-2 il ərzində siz deməli öz biznesinizin açılışına nə qədər investisiya qoymuşsa, 12 aydan 24 aya qədər o sərmayələr geri dönməlidir sizə. Maqazinin təmirindən tutmuş, orada alındır avadanlıqlar, qurğular və deməli məhsullar, əgər məhsulları siz alırsınızsa, təcrübəsindən. Bunlar geri dönməlidirlər 1 ildən 2 ilə qədər. Ona görə də 3-6 aydan sonra biz mənfəət verməlidir ki, artıq həmin müddətdə bütün investisiya geri dönsün. Ona görə də bu satış dinamikasının demək, izlənməsi və ya qeyd etdiyimiz olduqca önəmlidir. Məhsul və xidmətlərin qiymətini necə təyin etmək lazımdır? Yəni ki, ilk addımda məhsul və xidmətlərin qiymətini necə təyin etmək lazımdır? Sözsüz ki, siz oxşar segmentdə çalışan deməli, şirkətlərin oxşar məhsullarının deməli, öyrənməlisiniz mütləq. Siz onların deməli, təklif etdiyi qiymətlərlə tanış olmalısınız. Oxşar məhsullar onların vasitəsilə neçəyə satılır və ən əsasız hansı şərtlərlə satılır. Qiymətlər təqribən bundan əsaslanır. Əgər oxşar segmentdə siz oxşar məhsulları daha keyfiyyətli deməli, brendlərdən əldə edirsinizsə, onları satırsınızsa, sözsüz ki, qiymətiniz yuxarı ola bilər. Bunu deməli, bu mümkündür və bu baş verir də. Belə olan halda siz bayaq qeyd etdiyimiz kimi qiymətlərinizin nəyə görə yuxarı olduğunu izah etməlisiniz. O fərqi öz deməli, alıcılarınıza çatdırmalısınız. Əks halda göz önündə sadəcə olaraq sizin rəqiblərinizin qiymətləri olacaq. Sizin rəqiblərdə 5 manat, sizdə isə 6 manat. Və o fərqləri siz göstərməsəz, sadəcə olaraq o fikrə gələcəklər ki, sizdə olan qiymətlər rəqiblərinizdən 1 manat yuxarıdır və sizdən almaq olmaz. Ona görə də siz deməli, əsas uğur amillərini çıxardırsınız ortaya və sizin qiymətinizin 6 manat olması, sizin brəndinizin nəyə görə digərlərindən yuxarı olmasını deməli, əsas uğur amil vasitəsilə öz alıcılarınızı çatdırmalısınız və izah eləməlisiniz və yeri gəlmişkən ispat eləməlisiniz ki, onlar deməli, rahatlıqla 5 manat olan bir şeyi həmin o dəyərlərə görə sizdən 6 manat ala bilsinlər. İlk növbədə rəqiblərinizə baxırsınız, amma sözsüz ki, qiymətləriniz keyfiyyətə görə yuxarı ola bilər, amma izah etməlisiniz. Hansı sahədə start etmək daha rahatdır? Pərəkəndə və ya korporativdə? Bayaqlar bununla bağlı biraz məlumat verdik. Pərəkəndədə start etmək daha rahatdır. Olduqca rahatdır. Nəyə görə? Ona görə ki, Pərəkəndə artıq formalaşmış bir biznesdir. Artıq istehlakçıların istəkləri qabaqcadan bəllidir və onların deməli, hansı məhsuldan və hansı qiymətdən istifadə etdikləri göz qabağındadır. Korporativ satışda eyni zamanda nəyə görə çətindir? Ona görə ki, korporativ satışda və qeyd etdiyimiz kimi satış çıxlı olduqca böyüdür. Əgər siz Pərəkəndədə bir gün ərzində, bir saat ərzində bir dəqiqə ərzində məhsullarınızı reallaşdıra bilərsinizsə, müştəridən bir müddət müsəddən sonra korporativ satışlarda deməli,
uzun müddətli danışıqlar ehtiyac var. Bu günlərlə, həftələrlə, aylarla, hətta bəzi hallarda illərlə çəkə bilər. Bizim təcrübəmizdə var ki, biz təklif etdiyimiz korporativ sahada hər hansı bir xidmət və məhsulu həlli bir il danışıqlardan sonra, bir il, iki aydan sonra biz onu ki, müqavilə imzalayıb və sata bilmişik. Ona görə də gənc sahibkarlara tövsiyə olunur ki, təcrübələrini pərəkəndə satışlarla bağlasınlar, öz eksperimentlərini onlarla bağlasınlar və bu saha vasitəsilə pazara daxil olsunlar və sahibkarlıq fəaliyyətini ümumiyyətlə başlasınlar, pərəkəndə ilə başlayırsın. Olur, əgər siz rəqiblərdən daha keyfiyyət aşağı olan məhsula satırsınız, amma yox, əgər siz eyni məhsul satırsınız, yaxşı olar ki, eyni qiymətə satarsınız, sadəcə olaraq qiymətə əlavə dəyərlər daxil edərsiniz. Bayaq qeyd etdiyim kimi, siz əgər düşünülmüş şəkildə bir günləri 100 manatlıq bir avadanlığı, məhsulu, xidməti 70-ə satırsınızsa və düşünürsünüz, bu yolla siz müştəri əldə edərsiniz və müştəri əldə etdikdən sonra qiyməti 100 manata qaytararsınız, bu düzgün deməli, yol deyil. Ona görə ki, siz dərhal deməli, qiymətlərinizi 100 manata qaytarandan sonra diqqət mərkəzində olacaqsınız və müştərilər tərəfindən bu olduqca negativ bir deməli, hal kimi qiymətləndirilə bilər və siz qazandığınız müştəriləri eyni qaydada itirə bilərsiniz. Ona görə də siz eyni məhsul satırsınız rəqiblərlə, eyni deməli, brənd, eyni funksiyalığa malik olan məhsul satırsınızsa, yaxşı olar ki, onları nəzərə alarsınız. Əgər onlardan fərqlənmək istəyirsinizsə, qiymət baxımından siz əlavə dəyərlərlə bunu etməlisiniz. Yəni, siz kredi şərtlərini yaxşılaşdıra bilərsiniz, siz çatdırma və quraşdırmanı deməli, asanlaşdıra bilərsiniz və yaxşı pulsu edə bilərsiniz. Siz məhsulun üzərində hər hansı bir xırda kiçik hədiyələr verə bilərsiniz. Belə alətlər marketingdə çoxdur və siz yaxşı olaraq qiyməti oxşar qoyarsınız, amma verdiyiniz dəyərlər isə çox aydın şəkildə göstərməlisiniz ki, insanlar sizə tərəf deməli, istiqamətlənsinlər və sizi seçsinlər və sizi digərlərindən fərqləndirə bilsinlər. Olduqca qiymət məsələsi sahibkarlıq fəaliyyətinin ilk dönəmində həssas məsələdir. Siz gündəlik qiymətə korreksiya etmək və yaxudsa onu hər hansı bir dəyərlərlə zənginləşdirmək haqqında daim düşünməlisiniz ki, siz artıq rahatlıqla bazara daxil ola bilərsiniz və qısa müddət ərzində müştəri ordusunu toplaya bilərsiniz ki, onlar sonradan və təkrar satışlar edə bilərsiniz. Bu olunca vacibdir və da sağlıq ki, 3-6 ay ərzində siz mənfəətə çıxmalısınız. Əgər bu baş vermirsə, sadəcə olaraq ölmüş insana süni nəfəs verməyə bərabər bir şeydir. Yəni, bunun faydası yoxdur. Faydası yoxdur. İlk günlərdən siz o sağlamlığı, biznesin sağlamlığını qorumalısınız, ona xidmət etməlisiniz, onu yaşatmalısınız ki, o da böyüyüb sizə xidmət etsin. Beləliklə, suallar deyəsən bitir, yoxdur. Mən daha burada bir yazılar görmürəm. Ekrana çıxanlar suallarını demək olar ki, verdi. Cəlim sual vermədi bu səfər, ev yox. Gələndə və görünür ki, işlərdə ona görə də çatdırdı, olma. Problem yoxdur. Gələn dərs, deməli, inşallah biz suallarımızı bir daha hazırlayarıq. Düşünürəm ki, bu dərs siz üçün faydalı olacaq. Ona görə ki, adətən bu mərhələdə tərəddüdlər olur və növbəti addımların düzgün ölçülməsi gənc sahibkarlar tərəfindən olduqca onlar tərəfindən deməli, çətinlik onlar üçün yaranır və onlar bu yerdə daha çox deməli, məsləhətə, konsultasiyaya ehtiyac var. Ona görə mən qayıdıram bir də öz fikrimə, tövsiyəmə ki, daim soruşuruz, daim yaxınlaşırız bu işdən bilənlərlə deməli, tövsiyələr alırız. Çəkilmiş ilk gündən özünüzü böyük sahibkar kimi aparmağın böyük fəsadı var. Düşündünüz ki, artıq fəaliyyətlə başladınız, siz artıq böyük bir sahibkarsınız. Bu, deməli, təkəbbürlüyü özünüzdən yığışdırırız və bu sahədə uğur qazanmış insanlarla ünsiyyətdə olsun. Onlarla görüşsünüz deyirsiniz ki, mən təzə başlamışam, mənə bu tövsiyələr lazımdır, mənə bu istiqamətdə bilgilər lazımdır və onlar inandırmışsa böyük məmnuniyyətlə, öz təcrübələri ilə, biliklərlə sizinlə paylaşacaqlar. Əgər siz səmimi münasibətlə, səmimi tərzdə onlara deməli, müraciət etmişsinizsə, Facebook-un təsisçisi və yaradıcısı o cavan oğlan deməli,
Steve Jobs'a daim deməli suallar verirdi və şirkətin o səhmlərini necə bölüşdürmək lazımdır, o ondan tövsiyələr alır. Və bu gün də Zuckerberg bu gün də mətbuatda siz görürsünüz, daim Bill Gates'in yanına gedir ki, bəzi məsləhətlər alsın ki, öz deməli o bu Facebook'un inşafı ilə bağlı bu səmimiyyət, bu deməli təkəbbürlükdən uzaq olan bir xüsusiyyət sözsüz ki, gənc sahibkara olduqca dəstəkdir, köməkdir və qısa müddətdə o böyük sahibkarların cərcəsinə sırasına qoşulmaq üçün ən vacib amillərdən biridir. Ona görə soruşuruz, oxuyuruz, maraqlanırız, daim öyrəniriz və o uğur qazanmış insanlarla deməli məsləhətləşiriz, oradan soruşuruz. Onlar sizə böyük məmnuniyyətlə, deməli, sizin səmiyyətinizə görə sizinlə paylaşacaqlar və bu yalnız sizin xeyrinizə, faydanıza xidmət edən məsələdir. Beləliklə, bugünkü görüşümüz, bugünkü dərsimiz, üçüncü dərsimizi bitiririk. Mövzumuzun adı ilk addımlarda nəyə fokus olmalıdır idi və gələn dərsimizə qədər, gələn dərsimiz sırf müştərilərlə bağlı olan bir dərs olacaq. Dördüncü dərsimiz müştəri axtarışına yeni baxış, müasir baxış deməli mövzusunda olan bir dərsimiz olacaq. Sizlə sağollaşıram. Gələn dərsə qədər sağ olun, hələlik.